Statistikaya əsasən Azərbaycanda 1 milyon 300 minə yaxın insan şəxsi avtomobilindən istifadə edir. Müasir həyatımızın ayrılmaz hissəsinə çevrilən avtomobil daima rahatlığımızı təmin edir. Hər kəs hər zaman öz rahatlığını düşünür. Buna görə də sizlərə rahatlıq verən avtomobilinizə vaxtı-vaxtında qulluq edin. Maşının ürəyi onun mühərriyidir. Mühərriyi isə keyfiyyətli və uzunömürlü yağ istəyir. Artıq əksər avtomobil sürücüləri Temol mühərrik yağlarından istifadə edir. Temol mühərrik yağlarını sizə də tövsiyə edirik. Temol, öndə ol! Bütün gigiyenik standartlara cavab verən, İslam qaydaları əsasında halal ət məhsullarının istehsalı, tam yeni və müasir avadanlıqlarda təcrübəli və əzmlə çalışan personalın əməyi nəticəsində ərsiyə gəlir. 50-dən artıq halal çeşiddə bir-birindən dadlı, hər zövqə uyğun və son dərəcədə keyfiyyətli Rosko kolbasaları sağlam gələcəyi düşünək proqramı əsasında işini qurub. Rosko, düzgün kolbasa. Ümidlər, dualar daha. Qayıt gəl ömrümə, qayıt, nə olar? Sənsizlik ölümdür, inan Allaha. Qayıt gəl ömrümə, qayıt, qayıt, nə olar? Yollarımız dolaşıb indi, kədər ürəyimə daraşıb indi, həsrətin hicrana qarışıb indi. Qayıt gəl ömrümə, qayıt, qayıt, nə olar? Belə yazılıbmı? Bu bəxt, bu qismət. Dön gəl gözlərini gözümə həbs et. Saçlarım bir ovuc sığalı həsrət. Qayıt gəl ömrümə. Thank you.
görənlər uzaq qaçdılar. Qaçdılar, qaçdılar, uzaqlaşdılar. Dərdlər dil açdılar, ayaq açdılar. Qayıt gəl ömrümə, qayıt, qayıt, nə olar? Sənin həsrətindən ölürəm axı. Səni ümid yerin bilirəm axı. Mən səni hələ də sevirəm axı. Qayıt gəl ömrümə. Şovqatla sizinlə görüşə gəldim. Əhvalımı yar yoldaşla bölüşə gəldim. Pozulmasın haqqı salam, uzaq olsun fitnə, yalan. Bugün sizə hakim olan sevincə, gülüşə gəldim. Arzu murad diləmək üçün, xoş təbəssüm çiləmək üçün, sizləri məmnun eləmək üçün biraz şovda sizinlə görüşə gəldik. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Xoş gördük hər birinizi. Bəli, artıq bir həftə aradan sonra yenidən birlikdəyik. Bu birliyimiz saat yarım ərzində sizə o qədər gözəl musiqilər təqdim edəcək ki, dəyərli dostlar, doğrudan da bu efirin xüsusi bir yeri olduğunu söyləyəcəksiniz. Bir daha axşamınız xeyir olsun və bugün fürsətdən istifadə edib, artıq sabah bildiyimiz kimi beynəlxalq 8 mart Qadınlar Bayramıdır. İlk öncə xanım Sevər, səni təbrik edirəm. Uzun ömür, can sağlığı arz edirəm. Düzdür, nə qədər də 8 mart bəylərin baş bəlası olsa da, amma etiraf eləməliyik ki, yaxşı ki, varsınız, yaxşı ki, qadınlar, xanımlar var bizim həyatımızda. Uzun ömür, can sağlığı arz edirəm bütün xanımlarımıza, bütün analarımıza. Bir daha bayramınız mübarək. Biz də, əziz xanımlar, sizin qarşıdan gələn 8 mart Qadınlar Bayramı münasibətlə hər birinizi təbrik edirəm, hər birinizi mən xanım olaraq, hər bir xanımları öpüb bağırma basıram. Və bugün xüsusi təşəkkürlərimiz bizim, dəyərli dostumuz, axşamınız xeyir olsun, Arzu müəllim.
Dostluq ansamblına, ailə dostluq ansamblına dərin təşəkkürümü bildirirəm. Artıq reytingləri alt üst eləmisiniz, buna söz yox. Neçə müddətdir biz əlaqə saxlayırdıq, alınmırdı, şükür bu günə ki, alındı. Yəqin ki, bunun da özəl bir səbəbi var, çünki sabah 8 mart xanımlar bayramıdır. Yəqin ki, onlara gözəl musiqilər, gözəl ifalar təqdim edəcəyik. Bir daha hər birinizə dərin təşəkkürlər. Gördüyünüz, bax bu gözəl dəyərli dostlarımızı öz məclislərinizi görmək istəyirsinizsə, hazırda ekranda nömrələrini görürsüz. Arzu bəylə əlaqə saxlaya bilərsiniz. Arzu müəllim, istərdim qısa olaraq siz ilk növbədə tamaşaçılarımızı salamlayaq, mikrofonu verin zəhmət olmasa. Daha sonra qonaqlarımız kimdir? İnşallah onu təqdim edəcəyik. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun, müəllim. Çox təşəkkür edirəm. Mən də siz deyən kimi bütün ana-bacıları təbrik edirəm səhərki Qadınlar Günü münasibəti ilə və sizin kollektivə çox təşəkkür edirəm. Rəhbəriyyə təşəkkür edirəm və bizi dəvət eləmişsiniz. Bura çox sağ olun. Sizin hər kəsə minnətdaram və xalqımızın həmişə gözəl günləri olsun, musiqili günləri olsun. Çox təşəkkürlər. Hər həftə olduğu kimi bugün də əziz tamaşaçılar, bir-birinə maraqlı qonaqlarımız var. Bizim gördüyünüz xanım xatın bir xanımımız gəlibdir bu günləri. Asidə xanım Şınıxlı. Xoş gəlmisiniz Asidə xanım. Axşamınız xeyir olsun. Və bizim qaçqınımız, daimi, neçə daimi hakimimizdir. Bəli, biraz şounu hakimsiz təsəvvür etmək olmur. Ona görə olmur. Də şehrin içində hakim sözü var. Bəli, bəli, təsəvvür etmək olmur. Hakim, xoş gəlmişsiniz, hakim Laçınlı gəlibdir, xoş gəlib, səfa gətirmişsiniz. Və bizim Gədəbəy aşığımız, Sazı Gədəbəydən belə Azərbaycanın hər bir güşəsində sazın səsini zirvələrə qaldıran Vüqar qardaş buradadır. Xoş gəlmişsiniz Vüqar müəllim sizlə. Buyurun mikrofonunuz zəhmət olmasa. Buyurun Aslı xanım, tamaşaçılarımızı salamlayın. Vüqar bəy, buyurun başlaya bilərsiniz. Buyurun. Çox sağ olun Yusif müəllim, xanım Sevər. Mən də sizə təşəkkür edirəm və bu kanalın rəhbərliyinə Ramiz müəllim başda olmaqla bütün heyətə təşəkkür edirəm. Bugün bizim əziyyətimizi çəkibsiniz. Çox sağ olun, dəvət eləmişsiniz bu verilişinizə. Minnətdaram. Mən də bu efirdən bütün analarımızı, bacılarımızı, bütün xanımları öpürəm, bağrıma basıram. Mən də onların bayramlarını təbrik edirəm və qarşıdan Novruz bayramı gəlir. Bu münasibətlə də bütün xalqımızı, bütün millətimizi təbrik edirəm, öpürəm. Çox sağ olun. Təşəkkürlər, var olun. Buyurun, Vüqar bəy. Çox sağ olun, Yusuf müəllim. Mən də deyilən sözlərə qoşuluram, təbrik edirəm xalqımızı, bütün ana-bacılarımızı, bayram mübarək olsun. Arzu edirəm ki, bu il Noruz bayramı bizə düşərli olsun. Amin. İşğal altında olan torpaqlarımızda beləncə tədbirlərimiz keçsin. Hər birinizi salamlayıram. Bütün Azərbaycan xalqını Noruz bayramı münasibəti ilə, qadınlarımızı, ana-bacılarımızı 8 mart Qadınlar Günü münasibəti ilə təbrik edirəm. Təşəkkürlər və hakim Laçınlı, axşamın xeyir olsun. Axşamınız xeyir olsun, dəyərli televiziya tamaşaçıları. Sizlərin hər birinin xoş gördüyü bu gözəl gündə bayramlar bayramlara qarışıb, həqiqətən xanım Sevər, Yusif, mən də bütün xalqımızın, analarımızın, bacılarımızın 8 mart Qadınlar Bayramı münasibətilə hər birini təbrik edirəm və qarşıdan gələn Novruz Bayramı münasibətilə hər birini təbrik edirəm. Yusif, bizi bu günləri çox yerlərdən izləyirlər və İmişlidən xüsusən bizləri izləyirlər, Beyləqandan izləyirlər. İmişlinin Ağaməhdli kəndindən bütün dostlarımı salamlayıram. Eləcə də Rəsullu kəndindən və Beyləqanın İmamverdilər kəndindən də bizləri izləyirlər, yazırlar bayaqdan. Hər birini salamlayıram. Qarşıdan gələn 8 martınız analar, bacılar, mübarək olsun, təbrik edirik sizləri. Təşəkkürlər və ilk ifa başlamaq istərdim. Bilirəm ki, xanım Sevər kimi çağıracaq. Bəli, əlbəttə ki, Asidə xanım Şınıxlıdır. Qadın həmrəyliyi, həmişəki kimi. Mikrofonu yandıraq, Səhmət olmasa. Yusuf müəllim, mən də elə istəyirəm ki, bugün xanım Sevər təqdim elədi. Bizdə elə analardan söz düşmüşkən, elə ana haqqında bir gözəl ana mahnısı oxuyan. Buyuraq. Böyük məmnuniyyətlə, eşq olsun bir daha dostluq ansamblına. Thank you.
Təşəkkürlər. Çox gözəl ifadə. Təşəkkür edirik. Asudə xanım, mikrofonu verin zəhmətiniz. Xoşbəxt insansınız ki, sizi hazırda kim salamlayır, kim izləyir bilirsinizmi? Xanım Sevər, birinci sınıf müəllimən durur yoxsa dünyasında dəyişir? Bilmirəm, heç xəbərim yoxdur. Birinci sınıf müəlliminiz hazırda sizi izləyir. Bizim dəyərli, gözəl axsaqqalımız Qəzənfər müəllim hazırda bizi izləyir. Buradan salamlayırıq və çox şad olduğunu bildirir ki, məhz bugün qonağımız mən sizsiz. Mən də çox sevindim, çox şad oldum Köksin müəllim. Bəli, mənim müəllimlərim məni izləyirsə, nə xoş mənə. Hamısını öpürəm, bağrıma basıram. Hamısına minnətdaram, çox sağ olsunlar. Və buradan da hamısına çoxlu-çoxlu salamlarımı çatdırıram. Öpürəm, hamısını bağrıma basıram. Və Yusif müəllim, xüsusilə mənim qonşularım izləyir məni. Hamısı çox istəyir, mən də onları çox istəyirəm. Buradan hamısını salamlayıram. Hamısını onların da bayramlarını təbrik edirəm. Və bizim müğənni bacılarımız var. Sevda xanımı salamlayıram. Eşq olsun, biz də salamlayırıq. Bütün musiqiçiləri salamlayıram burada. Bir adını çəksəyiniz. Yerli pərəstlik dövdü. Bugün sırf hakim bizim dəyərli dostu. O da artıq pasportda gədəbəyli gelir. Vüqar müəllim, Asla xanım, sevirəm dediniz də, düzdürmü? İndi mən görün ətəri sevgidən söhbət atacağım. Vüqar müəllim, gəl bir cavab verək, görək kimi sevirlər, neynirlər, hansı musiqini tamaşaçılarımıza ərmağan edək. Hazırda Aşıq Vüqar Gədəbəylidən möhtəşəm bir ifa gəlir dostlar. 69-68 nömrəsi aktivdir. Buyuraq. Vüqar Gədəbəylidən gözəl bir gözəl sazda ifa. Sən Vüqar müəllim sözdə dayır.
düşməsin dalınca hər vəfasızın əhdindən dönməyən yar olay deyəm mən ölürəm Buradan bir canlı bağlantımız var xanım bizim dəyərli dostumuz İlham müəllimiz deyirmi hazırda Kanadadan Kanada'dan bizi izleyirler, çoxlu salamlar var. Hamısı gelebeyler deyib. O kadar toz, qazaq, bütün amı, çoxlu zənglərimiz var. Bu qarmam, dərin təşəkkürümü bildirəm, var olasız. O kadar gözəl ifa etdiniz ki, artık rejissorlarımız söylüyor ki, reklamın vaxtıdır. Hətta reklamın vaxtından biraz da keçib. Bunu nə ilə ödəyək bunun cərməsini? Bir oxumaq. Oxumaqla arzu məlum. O zaman buyurun əyləşin. Təşəkkür edirik sizə. Yusuf nəinki Kanada, hətta bizim verilişi Rusiyadan izləyirlər, İsraildən izləyirlər. Rusiyanın müxtəlif bəli, Moskvadan izləyirlər. Mən bütün qərib ölkədə yaşayan Azərbaycanlılarımızın hamısına salam göndərirəm, salam yetirirəm. Çox sağ olun, var olun ki, bilirik bizim verilişi izləyirsiniz. Sonra bizim verilişi Misir Mərdanov izləyir. Mən Misir müəllimə dərin təşəkkür edirəm ki, hər həftə bizim verilişi izləyir. Çox sağ olsun, var olsun, diqqət üçün. Biz də təşəkkürümüzü bildiririk. Və Yusuf, SMS-imiz var. Həmkarımın ömür gün yoldaşı Könül xanım yazıb. 8 Mart bayramı münasibətlə məni təbrik edir. Könül, çox sağ ol əzizim. Mən də səni, Mahirə xanımı təbrik edirəm. Həmişə belə gözəl, Minare xanımı təbrik edirəm, həmişə belə gözəl, təravətli qalasın əzizim. Təşəkkürlər, mən də bizim dəyərli gözəl xanımımız, sənin ananı təbrik edirəm. Bilirəm, bu məni çox istəyir. Çünki bunu həmişə zəng eləyəndə də bilirir. Düzdür, sən çatdırmırsan, amma mən bilirəm, hiss eləyirəm. Təşəkkürümü bildirəm, bayramınız mübarək olsun deyirəm. Bir daha var olasınız ki, belə bir insanı dünyaya gətirmişsiniz, bir yerdə fəaliyyət göstərik. Və bir neçə SMS-lərimiz var, mən istərdim tez bir şəkildə səsləndirək. Bərdər rayonundan Yasin Əkbərov zəng edib, dayısı Lasın rayonu Əriklik kənd sakiniz Səhyalı müəllimin övladının toyunu təbrik edir. Ağdam rayonunun Əfətli kəndindən Naik müəllim zəng edib, bacısı oğlu Qarabağ veteranı Xaləddin bəyin 50 yaş yubileyi təbrik edir. Biz də uzun ömür can sağlığı arzu edirik, var olsun söyləyirik diqqətlərinə görə. Ağcabədi rayonunun Kəhrizli kəndindən Əyyam babası Fatimə nənəsi nəvəsi Turanın ad günü münasibəti və kiçik toy münasibəti ilə təbrik edir. Uzun ömür can sağlığı arzu edir. Biz də bütün bu təbriklərə qoşuluruq. Qəbələdən bizim dostumuz Aşıq Vüsal Kəlbəcərli isimiz göndəribdi. Vüsal, əvvəla səni salamlayıram və Cəmlə ananın əllərindən öpürəm. Sağ olsun. Biz də onu təbrik edirik 8 Mart bayramı münasibəti ilə. İlham Behbudov hazırda bizi salamlayır. Aşıda xanım sizi salamlayır. Deyir, bir neçə dəfə məclislərdə olmuşuq bizim gözəl xanəndəmiz. Hakim Laçın xüsusi salamlar var. Bir daha təşəkkürümüzü bildiririk. Sevda Qazaqlı hazırda bizi izləyir. Eşq olsun. Bütün toz, qazaq bir sözlə dəyərli tamaşaçılarımız bizi izləyir. Mən isə dərhal hakim. İstərdim səni dəvət eləyim, amma sən bizim daimi sakinimiz, sən cərməli. Sən çünki artıq neçə müddətdir bizlərlə birlikdə deyildin. Bu cərməni arzu müəllimlə düzgün qeyd elədi ki, oxumaqla ört bastır edə bilərik yalnız və yalnız. Bir daha söyləyirəm, dəyərli dostlar, Hakim Laçınlı görürlər nömrəni. Arzu müəllim, elə bilirlər ki, verilişin nömrəsidir. Zəng elə ki, filan havanı denən oxusun. Bir daha söyləyirəm, dəyərli dostlar, o və bizim hazırda ekranda gördüyünüz Arzu müəllimin nömrəsi yalnız və yalnız toylarda, məclislərə dəvət etmək üçündür. Bir daha söyləyirəm, 050-429-63-62, 050-522-16-49. Buyurub zəng edə bilərsiniz, öz arzu və istəklərinizi bugün üçün deyə bilərsiniz. Daha sonrası yəqin ki, məclislərinizə dəvət edə bilərsiniz. Artıq reklamlarımızın vaxtıdır. Verilişimizin baş sponsoru Temul Məhri Yağlarıdır. Temul Məhri Yağları SNG Lubrikans şirkətinin Azərbaycandakı rəsmi nümayəndəsidir. Temul Məhri Yağların istehsalında ən son 4 texnologiya tətbiq olunur və Temul Məhri Yağları Mercedes şirkəti tərəfindən lisensiya almış yağlar sırasındadır. Bu barədə Mercedesin rəsmi saytına daxil olub ətraflı məlumat ala bilərsiniz. Ümumilikdə isə belə bir deyim var. Temul öndə ol deyiblər. Ünvanlarımız isə belədir. Xırdalan Binəqədi şosesi 3 əlaqə nömrələrimiz 055-700-006-012-412-76. Bir daha dərin təşəkkürümüzü bildiririk Temul Məhri yağlarına. İnşallah Aşıda xanım, Vüqar müəllim və Arzu bəy bütün ansambla söz vermirəm, çünki yağlarımız da artıq azalıb. Hədiyə eləyəcəm buradan Qədəbəyə qədər elə sürətlə, elə bir vaxt kəsində düzləsində 5-6 saatda çatmaq olur. Yəni Yusuf demək istəyir ki, siz 3 saat ərzində çatacaqsınız. Bir Temul yağı hədiyə eləyəcək, siz 4 yerə bölərsiniz. Aha, ədə bir maşında gedirlər, nə olsa, bir iki nə hədiyə etsək kifayət eləyər, Hakim Laçınlı yəni də sənə həmişə kimi yoxdur, qardaşım. Sənə yalnız və yalnız...
Biz gözəl nemətlərdən verə bilərik. Yusuf, Rosko hədiyyə eləyərik. Dadlı dada malik olan Rosko. Azərbaycanımızda kalbasa məhsullarının qida rasionunda ən çox istehlak olunan məhsullardandır. Əminliklə nəzərinizə çatdırmaq istəyirik ki, Rosko'nun istehsalında tam şəkildə gigiyenik qaydalara nəzər yetirilir. Rosko'nun Azərbaycanımızın bütün marketlərində əldə edə bilərsiniz. Rosko halal neymətdir. Rosko saysilərinin, əziz tamaşaçılar, özəl bir cəhəti var digər saysilərdən. Ondan ibarətdir ki, Rosko saysilərində ət iri olur. Bu da deməkdir ki, qaynatmağa ehtiyacı yoxdur. 70-80 dərəcə temperaturda qızdırma maqla dada bilərsiniz. Hər iki sponsora sonsuz təşəkkür edirik ki, bugünə kimi bizlərləndir və irəliləyən dəqiqələrdə musiqilərimiz hazır olsun. Reklamlara elə bir sürətli keçid alırıq ki, daha sonra reklamlardan sonra Hakim Laçınlıdan möhtəşəm ifalar gələcək. Hazırıqmı dostlar? Reklamlar, reklamlardan sonra birlikdəyik. Statistikaya əsasən Azərbaycanda 1 milyon 300 minə yaxın insan şəxsi avtomobilindən istifadə edir. Müasir həyatımızın ayrılmaz hissəsinə çevrilən avtomobil daima rahatlığımızı təmin edir. Hər kəs hər zaman öz rahatlığını düşünür. Buna görə də sizlərə rahatlıq verən avtomobilinizə vaxtı-vaxtında qulluq edir. Maşının ürəyi onun mühərriyidir. Mühərriyi isə keyfiyyətli və uzunömürlü yağ istəyir. Artıq əksər avtomobil sürücüləri Temol mühərrik yağlarından istifadə edir. Temol mühərrik yağlarını sizə də tövsiyə edirik. Temol, öndə ol! Bütün gigiyenik standartlara cavab verən, İslam qaydaları əsasında halal ət məhsullarının istehsalı tam yeni və müasir avadanlıqlarda təcrübəli və əzmlə çalışan personalın əməyi nəticəsində ərsiyə gəlir. 50-dən artıq halal çeşiddə bir-birindən dadlı, hər zövqə uyğun və son dərəcədə keyfiyyətli Rosko kalbasaları sağlam gələcəyi düşünək proqramı əsasında işini qurub. Rosko, düzgün kalbasa. Baxıb həsəd aparan xanımlar, artıq buna son. Sizə yeni bir sağlam, arıqladıcı məhsul olan kandiyyəti təqdim edirik. Hər zaman sağlam formada qalmaq istəyən xanımlar, köməyinizə kandiyyət çapacaq. Təbiyyotlardan sağlamlığa xeyirli olan kandiyyət sizi tez bir zamanda əziyyət çəkmədən istədiyiniz görünüşə qovuşduracaq. Kandiyyət sizə əsl Hollywood gözəlliyi bəxş edəcək. Kandiyyət aclıq ehtiyacınızı ödəyib, sağlamlığınızı da qoruyacaq. Sağlam arıqlamaq başlıca şərtdir. Sağlam şəkildə arıqlamaq istəyənlər seçiminiz kandiyyət olsun. Kandiyyəti əldə etməyə tələsin baxımlı və gözəl xanımlar. Kandiyyəti qəbul edin ki, həm ac qalmayasınız, həm də ki, arıqlayasınız. Kristal Abşeron'un dəniz mənzərəli mənzillərinə siz də buyurun. Sumqayıtda bulvarın tam qarşısında inşa etdiyimiz sahil park və 6-cı mikrorayon layihələrində prestijli həyat sizi gözləyir. Aylıq ödəniş 297 manatdan başlayan qiymətlərlə tam təmirli mənzil əldə etməyə tələsin. İlkin ödəniş 20%. Mənzillərin təmirində Avropa istehsalı materiallardan istifadə olunur. Ətraflı 018-64-2-02-00. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Sponsorumuza dərin təşəkkürümüzü bildirirəm, var olsunlar. Və xüsusi bir təbrikimiz var, xanım Sevərin, elə bizim Hakim Laçınlının da dəyərli dostu və mənə elə gəlir ki, Asuda xanım da tanıyar, Nofəl qardaşımız, buradan salamlayıram, var olasan. Onun gül balası Elfana xanım bir gözəl təbrik səsləndirmək istəyir, elə onun adına səsləndirim. Saray qəsəbəsində 3 nömrəli məktəbin direktoru Təyyubə xanımı salamlayırıq, var olsun. 8 mart qadınlar münasibəti ilə təbrik edir və xüsusilə sinif rəhbəri Tərana xanım təbrik edir Elfanə xanım. Biz də Elfanə xanıma qoşuluruq. Bütün onun müəllimlərini təbrik edirik. Mən də Elfanə, sənin 8 mart bayramı münasibəti ilə səni və mamanı təbrik edirəm.
bir daha təşəkkürümüzü bildiririk. Var olasınız və bizim hakim Laçınlı. Məni mehman dostum izləyir, Salyanlı mehman, müğənni dostum və bəyək siz adım qeyd elədiniz, İlham qardaşımız və eləcə də bugün bir gözəl balamızın ad günüdür, Ülviyə balamızın 15 yaşı tamam olur. Mənim də qohumlarım da onlar, Tofiq, rəhmətli Tofiqçinin nəvəsi. Təbrik edirik, böyük qız olsun deyirik və bütün analarımızın şərəfinə gözəl bir ana muğamı inşallah səsləndirək. Buyurun, buyurun, dinləsinlər. Başına yemem dolanım her dönama sen. Qoy dönüm başa.
başına dolanım ana, koy dönüm başına dolanım ana.
təşəkkür edirik. Bax bu əsl onu ilahi səslərdir valla. Eşq olsun. Eşq olsun. Bütün repertuarımız alt üst oldu xanım. Fərqli-fərqli musiqilər istəyirdik sifariş verənlər, tamaşaçılarımız yazıb amma. Qonağımız kimdir? Açıda xanım şınıqlı olan yerdə. Toz, Gədəbəy, Qazaq, oradan keçdi. Olan yerdə sən də gözləyirsən. Moskvadan xüsusi zəylərimiz var. Hazırda bizi izləyir Rasim və Təranə Gədəbəylər. Burdan salamlayırıq, var olsunlar. Sizlərə təşəkkürlər bildiririk. Şınıqlara eşq olsun. Hal-hazırda bizi Ramin Şınıqlı da izləyir və ailəlikcə. Bəli. Bəli, yəni ailəsində olan xanımlar bayramı təbrik edir. Qarşılıqlıdır. Mən də Ramin sizin ailənizdə olan xanımların 8 mart bayramı münasibətilə təbrik edirəm. Həmişə belə gözəl olsunlar. O gün olsun səni də bir nəhayət evləndirək, bir gözəl xanım tapaq səni. İnşallah az qalıb. Noruzda yəqin bir sənin yaşın çox ötür. Bilmirəm pensiya çıxanda evlənəsən. Evdə qalmısan belə deyək. Vüqar müəllim, zəhmət olmasa buyurun bura. Saratovka Saratovkadan Telli xanımın ad günüdür. 50 yaşı tamam olur. Dilşad təbrik edir. Bizim dəyərli dostumuz Nofəl bəyin yoldaşı Leyla xanımın adından təbrik edirik. Var olasınız. Və bizim biraz öncə söylədik Qəzənfər müəllimin nəvəsi Ələkbərin ad günüdür. 10 yaşı səhv etmirəmsə tamam olur. Bu münasibətlə elə babası Qəzənfər müəllim başda olmaqla bütün doğmaları təbrik edir. Xüsusilə atası Nazim bəy və anası Səhər xanım. Biz də bu təbriklərə qoşuluruq və Vüqar müəllim, sizdən əsl bu gözəl bir ruhani havası. Elə istərdim Ələkbərin və bizim bütün izləyənlərin bu gün ad günü onların şərəfinə gözəl bir musiqi səsləndirək. Çox sağ olun. Buyurun, bu mikrofonu zəhmət olmasa. Mən də təbrik edirəm Qəzəfər müəllimin nəvəsinin ad gününü və məni də bir neçə dəqiqə bundan öncə zəhv vurmuşdular. Mən də çalışdığım böyük Gədəbəy Aşıq Məktəbinin kollektivini salamlayıram. İtibar müəllim başdan olmaqla hər birinə salam deyirəm və bir gözəl ruhani gəlsin. Buyuraq, böyük məmnuniyyətlə buyurun mikrofonu zəhmət olmasa. İkildiyim uşaqlığı gəmliyim, tapan ola, tez yadıma düşürtüm, elə həzin bir lailə səsi, baş qoyduğum tez yadıma düşürtüm. Nənəm məni oyadardı hər sabah, eyləyərdim umut üçün qaşqabaq, baban yatıb səs salmayla Ayşa, anam deyən söz yadıma düşürdü. Koltuğumda yağlı tətir bir çətə, o yurtlarda gülənərdim əlbətə, aşk Murad, aylığa həsrətə, deyirsənsə döz yadıma düşürdü, deyirsənsə döz yadıma düşürdü. Gülə gəlsin, vurulmuş
qoşam dil qəminə, şərik olmam el kəminə, tam kərənin sitəminə, Ərzurumdan dələ gəlsin, mizrab deysin tellərinə, əhsən deyək dillərinə, toy düyündü illərinə, xanım gülə-gülə gəlsin. Thank you.
haramızı ağoldağlar, ağoldağlar. Kəsilməyən ifalara davam edəcək dəyərli dostlar. Mən istərdim belə bir artıq dəyişiklik edək Vüqar müəllim, Hakim müəllim. Hazırsınızmı? Fərqli-fərqli musiqilər istəyirdik səsləndirək, təklikdə də, birlikdə də. Amma repertuarımızı elə qatdız valla, insan başa açmır. Saat yarım da elə gəlir, keçir ki, hiss etmək olmur. Mən istərdim vaxtından əvvəl xanım, reklamlara keçid alaq. Daha sonra reklamlardan sonra qayıdaq. Səssiz, səmirsiz televizorlarınızın səsini qaldırırsınız dostlar. Gördüyünüz bu üç gözəl sənətçimizin ifasını dayanmadan nə qədər vaxtımız var tamaşaçılara ərmağan edək. Olar mı belə bir addım? O zaman əyləşirik. Verilişimizin baş sponsoru Temol Məhri Yağlarına dərin təşəkkürümüzü bildiririk. Temol Məhri Yağları Mercedes şirkəti tərəfindən lisensiya almış yağlar sırasındadır. Bu barədə Mercedesin rəsmi saytinə daxil ola bilərsiniz və ətraflı məlumat ala bilərsiniz. Temol Məhri Yağları belə bir kampaniya keçirmişdi və sabah bu kampaniyanı bizim xanımlara tətbiq edir. Sabah xanımlara xüsusi olaraq endirimlər var Temol Məhri Yağlarından alan və istifadə edən xanımlara. Odur ki, bu kampaniyadan dəyərlənə bilərsiniz, dəyərli dostlar. Temol Məhri Yağlarının ümumilikdə belə bir deyim var. Temol Öndol deyiblər. Ünvanları isə belədir. Xırdalan Binəqədi Şosesi 3. Əlaqə nömrələrimiz 055-700-0066 012-401-6616. Bir daha təşəkkürlər Temol Məhri Yağlarına. O ki, qaldı verilişimizin digər sponsoruna. Digər sponsorumuz Rosko Dürməkdir. Rosko kalbasaları Azərbaycanda kalbasa məhsullarının qıda rasyonunda ən çox istehlak olunan məhsullardandır. Əminliklə demək olar ki, əziz tamaşaçılar, Rosko'da məhsullarının istehsalında ən keyfiyyətli xammal və yüksək texnologiyalı avadanlıqdan istifadə olunur. Rosko halal nimətdə Azərbaycanımızın bütün marketlərində əldə edə bilərsiniz. Rosko halal nimətdir. Rosko səslərinin özəl bir cəhəti var digər səslərdən. Ondan ibarətdir ki, Rosko'da ət iridir. Bu da deməkdir ki, qaynatmağa ehtiyacı yoxdur. 70-80 dərəcə temperaturda qızdırmaqla dada bilərsiniz. Təmbər xanımlar üçün də xanım. Təşəkkür edirik, bəli. Yəni, tez bir zamanda hazırlamağı 5-6 dəqiqə ərzində cəmi 70-80 dərəcə temperaturda qızdırmaqla süfrələrinizə ərmağan edə bilərsiniz. Dəyərli dostlar, reklamlara keçid alaq, reklamlardan sonra nələr olacaq, nələr? Getdik. Press Show'da reklamlar. Statistikaya əsasən Azərbaycanda 1 milyon 300 minə yaxın insan şəxsi avtomobilindən istifadə edir. Müasir həyatımızın ayrılmaz hissəsinə çevrilən avtomobil daima rahatlığımızı təmin edir. Hər kəs hər zaman öz rahatlığını düşünür. Buna görə də sizlərə rahatlıq verən avtomobilinizə vaxtı-vaxtında qulluq edin. Maşının ürəyi onun mühərriyidir. Mühərriy isə keyfiyyətli və uzun ömürlü yağ istəyir. Artıq əksər avtomobil sürücüləri Temol mühərrik yağlarından istifadə edir. Temol mühərrik yağlarını sizə də tövsiyə edirik. Temol, öndə ol. Bütün gigiyenik standartlara cavab verən, İslam qaydaları əsasında haval ət məhsullarının istehsalı tam yeni və müasir avadanlıqlarda təcrübəli və əzmlə çalışan personalın əməyi nəticəsində ərsiyə gəlir. 50-dən artıq haval çeşiddə bir-birindən dadlı, hər zövqə uyğun və son dərəcədə keyfiyyətli Rosko kalbasaları sağlam gələcəyi düşünək proqramı əsasında işini qurub. Rosko, düzgün kalbasa. Əziz tamaşaçılar, xanımlar və bəylər, kimsəyə deyə bilmədiyiniz, dərdinizə çarə tapa bilmədiyiniz, nə etsəm, nə eləsəm dediyiniz, oturub qalxa bilmədiyiniz,
gəzə bilmədiyiniz, gecə yatağınızdan ağrı ilə qalxırsınızsa, ehtiyaclarınızı ödəmək sizin üçün əziyyətdirsə, baba silolumusuzsa və təkrarlanırsa, artıq sizin üçün ən gözəl çarə Bioxir Faktur baba sil əleyhinə kremindədir. Nədən olduğunu bilmədim, bu dərd ilə mübarizə apardım. Nə etdimsə, bacara bilmədim. Hansı ki, Bioxir Faktor Babasil kremi ilə tanış olana kimi. İlk istifadəsində faydasını gördüm. Hər kəsə məsləhət görürəm. Zəng edin, sifariş edin. Düz bağırsağın selikli qişasına büzücü, qan kəsici, antiseptik, iltihab əleyhinə təsir göstərir. Artıq sizin üçün ən gözəl çarə Bioxir Faktor Babasil əleyhinə kremindədir. Xanımlar və cənablar, sizə faydalı olan xafitolu təqdim edirik. Uzun illərin sınağından çıxmış Fransa istehsalı olan xafitol həzm prosesinə, böyrəklərdə yaranan müxtəlif xəstəliklərə bir növməli köməkçidir. Xafitol çox gözəl öd qovucudur. Xafitol qaraciyəri bütün zədəmələrdən qoruyur, o cümlədən alkoqol zərərlərindən qoruyur. Həmçinin hamilə xanımların da köməyinə xafitol gələr. Hörmətli valideynlər, övladlarınızın da sağlığına birbaşa xafitol yardımçıdır. Xafitolu çox münasib qiymətlərlə 30 tablet cəmi 1 manat 45 qəpiyə bütün apteklərdən əldə edə bilərsiniz. Xafitol sizi sağlamlığa yetişdirər, üzünüzü güldürər. Sağlam həyat xafitolla başlayır. Kristal Abşeronun dəniz mənzərəli mənzillərinə siz də buyurun. Sumqayıtda bulvarın tam qarşısında inşa etdiyimiz sahil park və 6-cı mikrorayon layihələrində prestijli həyat sizi gözləyir. Aylıq ödəniş 297 manatdan başlayan qiymətlərlə tam təmirli mənzil əldə etməyə tələsin. İlkin ödəniş 20%. Mənzillərin təmirində Avropa istehsalı materiallardan istifadə olunur. Ətraflı 018-64-2-02-00. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Bir daha hər iki sponsora təşəkkür edirik ki, uzun müddətdir bizimlədir və Hakim Laçınlıdan gözəl bir ifaya keçid alaq. Buyurun. Xanım, çox sağ olun. Mən də buradan İmişlidən İlki bəyin ayın 28-ci toyudur inşallah. O toyda mən gedib idarə edəcəm. Allahdan xoşbəxtlik arzu edəcəm, edirəm. Taza bəyimizə bizi hal-hazırda izləyir. Və bir gözəl musiqi ilə elə şən mahnılar gəlsin. Musiqini səsləndirmək. Mən bugün xanımlara xüsusi bir jest edirəm, belə deyək. Buyurun, gözəlliyinizlə bağlı kimlərə təşəkkürlər var, təşəkkürlərinizi eləyin. Verilişimiz yekunlaşa bilər, dəyərli dostlar. Çünki indidən deyək, daha sonra ifalarımıza buyur. Saçma və makyajıma görə Aybəniz xanıma, Jacqueline Gözəllik Salonu Aybəniz xanıma sonsuz minnətdaram. Geyinmə görə isə özüm-özümə minnətdaram. Ha, öz qardırobundan, məni kimi. Mən də özüm-özümə təşəkkürlər. Mikrofonu verək Asuda xanımı da xüsusi bugün bəziyiblər, dəyərli dostlar. Buyurun. Yusuf müəllim, mən də saçma və makyajıma görə özdə hədiyə eləyiblər o xanımlar bugün. Ayan Gözəllik Salonuna öz təşəkkürümü bildirirəm. Oradakı məni bəziyən xanımlara, Zümrüt xanıma, Jailə xanıma, Ziya xanıma buradan öz təşəkkürümü bildirirəm. Çox sağ olsunlar. Bugün bu makyajı mənim üçün hədiyə eləyiblər. Çox yəni, sağ olsunlar. Yəni üç dənə xanım bu günlərə əziyyət çəkib də. Bəli, bəli. Təşəkkürümüzü bildiririk. Mən sizə sözümə görə bizim usta Turala dərin təşəkkürümüzü bildiririk. Var olsun onun xanımını da 8 mart münasibəti ilə təbrik edirik. Uzun ömür, can sağlığı arzu edirik. Birlikdə söyləyək gecəmiz. Bəli, xeyrə qalsın. Xeyrə qalsın. Gələn efir görüşmək ümidi ilə. Sağ olun, salamat qalın. Bir gözələ